Depresiya düşen Cavidan. Müğənninin çox özəl açıqlamaları gəlir. Yenidən dünyaya gələn Cavidanın yenilikləri yalnız Azərbaycan ulduzlarında mütləq izləyin. Ailəsi dağıldıqdan sonra hər kəsdən uzaq düşüb, özünü evə məhkum edən Cavidan nəhayət ki tilsimi qırdı. İşləməyə başlamışıq, işləyirik. Təzə bir mahnım ərsəyə gəldi, işimiz adlı mahnıdır. Musiqisi özümə bəstəb mənimdir, sözləri Azər Şirinin. Gələn həftə yerinə düşdü bu sadəcə. Gələn həftə inşallah mahnı klip çəkdirəcəm. Çox gözəl bir klip olacaq, yaxşı bir klip olmalıdır. Müğənninin çox özəl etiraflarını qaçırmayın. Depresiya deyək ki, bitirdi. Artıq o depresiya yoxdur. Yəni, hər şey ürəyimə salırdım. Evdən bayra çıxmıyordum. Cavidanın dediyinə inansaq, onu bundan sonra efirlərdə çox tez-tez görəcəyik. 1-2 aya, haradasa və Novruz bayramına qədər bir də gözəl bir albom hazırlayıram. Öz mahnılarımla ibarət. Əksəriyyəti Azərçinin sözlərindədir, bəstələri özümündür. Hələ ki, bu işlərlə məşğul. Müğənninin yenilikləri bununla bitmir. Bir də təzə bir mahnıdır. Gözümü açdım, minnətdarım. Belə bir mahnıdır, yəni ritmik bir mahnıdır. Gözümü açdım, minnətdarım. Bu mahnı üzərində çalışıram, o da dəstəsi mənimdir, sözləri Azərçinin. Cavidan, ümid edirik ki, bundan sonra depresiyadan uzaq qaçıb, yaradıcılığınıza yaxın olarsınız.